Dünyanın en güzel sözleri olan Allah kelamından sonra en güzel söz olan Azerbaycan Respublikası'nın devlet himnidir. Orada her şey var. Namusumuzu hifzetmek de, yolunda kurban getmek de, canını feda etmek de ve herkesin bu yolda canını kurban etmeye hazır olması da, memleketin Gülistan'a çevrilmesi de her şey var. Ruhları şad olsun. Bizim için böyle bir cumhuriyet kuranların, başta Resulzade olmakla, silahdaşları olmakla, ruhları şad olsun bütün şehidlerimizin. Allah onların hisaslarını almakla ruhlarını şad etmeyi bize nesip eylesin inşallah. Gazilerimize Allah şefa versin, ordumuz müzeffer, askerimiz galip olsun. Her zaman dediklerimizi burada çok tekrarladık. Dediklerimize emel eləmək imkanlarımız məhdudlaşdı, etmedi bunu. Bilirsiniz ki, müxtəlif tədbirlər keçirilir dövlət səviyyəsində, müxtəlif işlər görülür. Ama Azərbaycan quran, dünyaya Azərbaycanı tanıttıran, həm İslam dünyasında, həm Türk dünyasında, Şərqdə iç cümhuriyyət quran babalarımız özleri buna belə qiymət verdiler ki, sizdən öncəki nesil heçdən bir bayraq yaptı. O bayrağı Azərbaycan göylərinə tikərək dedi. Bir kərə yüksələn bayrağ bir daha enməz. İnşallah belə də olacaq. Dünyanın bir çox ölkələri, xüsusilə də bugün qardaş cümhuriyyətimiz, Türkiyə Cumhuriyeti, onun qurucusu xüsusi olaraq dedi ki, sən məndən, mən səndən bir neçə sənə dünyaya tez gəldim. Sən məndən öncə Azərbaycan Cumhuriyet qurdun. Bayrağ enməsin deyə, mən Cumhuriyyətdə bu bayrağı, Türkiyə Cumhuriyyətində bu bayrağı kaldırdım, dalgalandırdım. Emməsin dedin, emməyəcəkdir. Bizim böyüklərimiz belə qiymət verdilər Rəsulzadəyə. Amma bugün üç rəngli bayrağın altında hansı fəsadlar törədilir, necə rüşvətlər yığılır, necə korrupsiya qurşanılır, dövlətin nə olduğunu bilməyənlər dövləti təmsil edirlər. Bunları bilsəydilər əgər, Rəsulzadənin heykəli Azərbaycanda olardı. Təkcə Azərbaycan insanının, Türk insanının, Azərbaycan xalqlarının qəlbində yox, Azərbaycanın hər yerində olardı. Bugün bu müqəddəs məkanda, Rəsulzadənin doğulub boya başa çatdığı Novxanı kəndində çox adamlar gördük, çox siyasətlər gördük. Burada bəzən sıralarımız geniş oldu, sayımız çox oldu, bəzən az olduq. Hətta elə bir zaman oldu ki, bir neçə nəfərlə buranı ziyarət elədik. Təbii şəraitə görə və yürüdülən siyasətə görə. Amma bu siyasəti yürüdənlər bilməlidirlər ki, bugün özlərinin, atalarının şəkillərini kitablarda dərc eləsələr də, əvvəlcədən olanlardan nəticə çıxarmalıdırlar. Tarixə bir baxış olmalıdır. Vaxtı ikən Lenin də var idi. Lenin heykəli hər yerdə vardı. Lenin əsərləri vardı. Əsərlərinin tam külliyyatı 55 cilid. İndi nə Lenin var, nə əsərləri var, nə heykəlləri var. Dostlar, xahiş edirəm, deyənmadan paylaşın ki, Mirmahmud bəyin bu mesajları hamıya çatsın. Paslanmış bəzi qulaqlar bəlkə açıla. Paylaşın lütfən. Bəyənmə yaddan çıxmasın. Bəyənin, paylaşın, dərhal. Hamıya xəbər verin. Ümumiyyətlə, bugünkü verilişi çalışın ki, daha çox insan çatdıra sözünüz. Həm də şifahi, qohumma, qonşa, müzakirə edə söz aranıza ki, Mirmahmud bəy nə deyirdi? Hansı mesajları verir cəmiyyətə? Dinləyin. Amma yaşayan yenə də Rəsulzadədir, yaşayan yenə də onun idealarıdır və Azərbaycandır. Bugün Azərbaycanı qorumaq hər bir vətəndaşımızın borcudur. Kimliyindən asılı olmayaraq, siyasi mövqeyindən asılı olmayaraq və bugünkü gündə, xüsusi olaraq da Rəsulzadənin doğum günündə xüsusi qeyd eləmək lazımdır ki, bugün bu məsələ dövlət səviyyəsində qeyd olunmalıdır. Öncədən qeyd etdiyim kimi, Rəsulzadənin heykəli təkcə Novxanıda olmalı deyil, təkcə Gəncədə bir-iki yerdə olmalı deyil, Azərbaycanın hər yerində olmalıdır. Azərbaycanın hər yerində heykəli olanların vaxtı ikən 11-ci Qızıl Orduya abidə qoymaları bizim yadımızdadır, uzaq keçmiş deyil. Stepan Şamiyana, Azərbaycanın Türkün və müsəlmanın qatı düşməninə heykəl qoyanlar yadımızdadır bunların hamısı. Və niyə görə bugün Rəsulzadədən qorxurlar? Niyə görə bugün Rəsulzadənin adını çəkmək istəmirlər? Cumhuriyyətimizin bu il 103-cü ili tamam olacaq. Üzr istəyirəm. Yəni bu müddət ərzində 105-ci ili tamam olacaq. Bu müddət ərzində o qədər işlər görmək mümkün idi ki, bunlar görülmədi. Bunlar ona görə görülmədi ki, bu hökumətə, bu hakimiyyəti təmsil edənlərə, dövləti təmsil edənlərə Rəsulzadə yaddır. Azərbaycandan Türkiyəyə gedən hər kəs kimliyindən asılı olmayaraq özünə borc bilir ki, Ankarada
Əsri qəbristanlığında Rəsulzadəni ziyarət eləsin. Poz verirlər, şəkil çəkdirirlər. 1992-ci ildə də ilk dəfə müəssər oldu, qismət oldu ki, biz də o şərəfə nail olduq. Amma bu şəkil çəkdirənlərin hamısı bir arada, bir bayraq altında olmalıdırlar. Bir mövqedə olmalıdırlar, Azərbaycan mövqeyində olmalıdırlar. Təəssüflər olsun ki, bu da siyasətin nəticəsi olaraq bir arada olmaq çətinlikləri var və bu bir arada olmaq bugün bizim cəmiyyətimizə, bizim insanlarımıza müəssər olmur. Bu da yürüdülən siyasətdir. Rəsulzadənin adı verilmiş Bakı Dövlət Universiteti, özü qurduğu Bakı Dövlət Universitetinin bu il 104 yaşı tamam olur. 19-cu ildə bu universitetin bünövrəsi qoyulubdur. Vaxtı ikən universitetə Rəsulzadənin də adı verilmişdi. Rəsulzadənin adını çıxarmaqdan ötürü digər adlardan da məhrum elədilər, başqa institutları, ali məktəbləri və Rəsulzadənin adını universitetdən götürdülər. Və bu yol verilməz bir məsələdir. Gün gələcək ki, nə İlham Əliyev tarixdə qalacaq, nə Mir Mahmud. Amma Rəsulzadə daim yaşayacaq və daim olacaq. Gün gələcək ki, bugünkü hakimiyyət tarixə gedəcək. Bu əbədi deyil ki, o qədər belə məsələlər olub, 70 illik Rus imperiyası, Rus Sovet imperiyası necə tarixin arxivinə getdi, bugünkü hakimiyyət də öz yürütdüyü siyasətlə tarixin arxivinə gedəcək, heç kəs də onu xatırlamayacaq. Xatırlasa belə, xoş xatırlamayacaq. Bir dənə çıxış yolu var. O da dövlətimizə, dövlətçiliyimizə və bu dövləti quranlara, bizim üçün quranlara, bizim üçün yaşadanlara və bizi dünyaya təqdim edənlərə ehtiram və sayğı olmalıdır. Onlar mütləq və mütləq araşdırılmalıdırlar, öyrənilməlidirlər və bütün dərsliklərimizdə Rəsulzadə Azərbaycan Cümhuriyyəti mütləq və mütləq öyrənməlidirlər. Bu adamlar bunun fərqində olmalıdırlar. İllər öncə yadınızdadırsa, indi Allah şəfasını versin, Saakaşvili Bakıda Milli Məclisində bir çıxış elədi. Saakaşvili hətta Azərbaycan türkçəsində iki kəlmə sözü öyrəndi. Bir kərə yüksələn bayraq bir daha enməz dedi. Milli Məclisdə. Və bu adamlar isə Rəsulzadənin adını çəkməyə qorxurlar. Bu yüksələn və enməyən bayrağı başlarının üzərində saxlasalar da zorla, hətta yarışa keçirlər bəzən də deyirlər ki, bayrağı birinci kim qaldırdı, ilk dəfə bayrağı kim tikmişdi, Güntəkin ananın adını istəyirlər ki, tarixdən silsinlər, hərə öz qohum əqrəbasını gətirmək istəyir və s. Amma demirlər ki, bu bayrağı ilk dəfə Rəsulzadə, onun silahdaşları, əslində bayrağın müəllifi Əli bəy Hüseynzadə idi, ruhu şad olsun hamısının. Onlar bu etdilər, amma bu bayraq indi sonradan yarış kesilir. Yox Naxçıvanda birinci qaldırılmışdı, yox sən deməkinə bizim məhlədə birinci qaldırılmışdı, yox bizim iş yerində birinci qaldırılmışdı, laf yaxşı, qaldırılmışdı. İndi niyə o bayrağı təsis eləyənlərin adı qadağan olunur? Niyə o bayrağı təsis eləyənlərə hörmətsizlik olunur? Niyə onlar yad edilmir? Ağa niyə ölməsdir, başına durun. Deyir, dədəm qaldırıb, dədəsini də reklam edir də. Sonra səbirləşdirəsə də arvada deyər ki, bu bayrağı mən özüm gizlətmişdim, Moskvadan göndərmişdim sizə vaxtı. Burada nə desə çıxar. Bu o deməkdir ki, həm də bu hakimiyyət gedəndən sonra onlar heç vaxtı, heç yerdə yad edilməyəcəklər. Yo, yo, ağa, burada mən səndən qətiyyən razı deyiləm. Onlar mütləq yad ediləcəklər. Heydər Əliyev silahlı dövlət çevrişi ilə hakimiyyəti zəbt edib. Bu millətin başlaşdığı müsibətlərlə yad ediləcək. Oğlu İlham Əliyev də tərtərdə Azərbaycan əskəri və zabitlərini zorlatması ilə mütləq yad ediləcək. Arvadı isə Mehriban Əliyeva deyilən o xanıma oxşar bir qadın, o da fond adı ilə Azərbaycanın yetim-yesirinin, uşaqlarının, körpələrinin milyardlarını oğurlayan xalqın düşməni kimi mütləq yad edəcəklər, buna şübhəniz olmasın. Və onları yad etsələr belə xoş xatirə ilə yad etməyəcəklər, rəhmətlə yad etməyəcəklər. Bunu indidən hər kəs bilməlidir və bunu hər zaman biz dedik. İndi bütün bu məsələlərlə bağlı Azərbaycan hakimiyyətinin etməli olduqlarını, etmədiklərini, edə bilmədiklərini Azərbaycan cəmiyyəti, xalqımız ayağa durub elətdirməlidirlər. Necə illərlə biz dedik ki, İran anti-İslam cümhuriyyəti qəbul eləmədilər. Bu, İslam az da zid bir cümhuriyyətdir, insanlığa zid cümhuriyyətdir və insanlığa, İslam'a, hüquqa, haqqa, Allaha zid olan bu hakimiyyətin, bu molla rejiminin indi görürsünüz ki, haqqında hamı danışır. Sağ olsunlar. 30 il biz dedik danışdıq, indi də onlar danışırlar. İndi anlayırlar, amma indi onu da doğru anlamırlar. İndi bilirsiniz ki, İran, Tehran molla rejimi Azərbaycana hücum etdi. Hücum etdi bir neçə gün bundan qabaq.
Oradaki Tehran'daki Büyükelçilik Azerbaycan arazisidir. Azerbaycan torpağıdır. Hem hücum etti, hem şehit verdik, hem de o hücumun karşısını bir nefer, silahsız bir nefer, kahramancasını onun karşısını aldı. Ve dünya diplomatiya tarihine kızıl hariflerle öz adını yazdı. Ama hükümetimiz yine deyir ki, terror kabul edilmezdir. Başa düşürük de kabul edilmezdir. Buna cevap verilmelidir. Mütlak ve mütlak cevap verilmelidir. Şimdi size cevap verilmelidir. Eğer terror dedinse dönem dedim ha. Eğer birini bir şeyde iddiam edinse benim hak hukukta budur vaziyet. Mütlak cevap verilmez. Adım atmalısın. Şimdi kurtarandan sonra Mir Mahmud Bey'in çıkışından sonra ben size çok büyük adet orasalan bir televizyada bu arada yedin sözü takdim edeceğim, izleyin bizi. Bu cevap verilmediyse, devletimiz normal temsil olunmadıkça, onu temsil edenlerin bu meselede cesareti çatmadıkça günümüz böyle olacak. Ruhu şad olsun babalarımızın, o kadar danışmak olar ki, o kadar büyük işler görüblər ki, en büyük işleri görüb ve hem de özleri buna kıymet veriblər. Allah onların ruhlarını şad eləsin, geç tez bütün dediklerimiz, bütün isteklerimiz, milletimizin arzuları gerçek olacak. İnşallah. Amin. Allah rahmet eylesin.